Cənab baş prokuror, ən yaxın dostu cinayətkar olan şəxsin başqa cinayətkarlar barədə danışmağa məncə sözü olmamalıdır. Sizin yaxın dostunuz, sizin işçiniz Tariyə Ələkbərov cinayətkardır, banditdi, quldurdu və o adam o kreslo için deyil. Və siz bölgələrdə vətəndaşları tez-tez qəbul edirsiniz. Mən hesab edirəm ki, vətəndaşları qəbul etmək deyil, bu ölkə turudur. Hansı sahədə olmasından asılı olmayaraq cinayət varsa, vətəndaş məsuliyyətə cəlb olunmalıdır. Lakin ən yaxın dostu cinayətkar olan şəxsin başqa cinayətkarlar haqqında danışmağa məncə sözü olmamalıdır. Bu sözləri jurnalist Səfər Cavadov Baş Prokuror Kamran Əliyevin Real TV-yə verdiyi müsahibəyə cavab olaraq deyib. O, Baş Prokurorun bölgələrdə vətəndaşları qəbul etməsini sadəcə ölkə turu olaraq qiymətləndirib. Deyir ki, qəbuldan sonra vətəndaşların problemləri öz həllini tapmır. Səsləndirdiyi sərt tənqidi fikirlərdən sonra həyatını təhlükə altında olduğunu bildirən və ölkə rəhbərliyindən təhlükəsizliyinin təmin olunmasını istəyən jurnalistin daha ətraflı öz dilindən eşidək. Ölkənin baş prokuroru Cənab Kamran Əliyev Real TV-yə müsahibə verib. Real TV-də müsahibəyə jurnalistlər və blogerlərin etdiyi cinayətlər barədə danışıb. Bugün mənə elə gəlir ki, bəzən bizim sosial media istifadəçiləri və yaxud mətbu orqanların əməkdaşları özlərini tam hazırlıqlı hüquqşünas kimi hesab edirlər və hüquqi məsələlərlə bağlı o dərəcədə asanlıqla bəzi mürəkkəb məsələlərlə bağlı o dərəcədə asanlıqla rəy verirlər və qəti fikirlər yürüdürlər, bu yol verilməzdir. Reçet jurnalistikanın bağlı gəldikdə, əslində reçet jurnalistika deyəndə bu, mən hesab etmirəm ki, bu yalnız jurnalistika aiddir. Reçet bu, belə deyək, bu da şərti termindir, reçet jurnalistikası. Əslində burada söhbət tələb etmədən, hədə qorxu ilə tələb etmədən gedir. Bəzən jurnalist fəaliyyətindən istifadə etmək və yaxud da jurnalistlərin öz fəaliyyəti zamanı. Bu tək jurnalistlərlə bağlı deyil, bəzən elə sosial media istifadəçiləri tərəfindən də yol verilir. Bunun adı konkret olaraq, belə deyək də, qanunda cinayət məcəlləsində bunun adı var, hədə qorxu ilə tələb etmə. Yəni, belə hallar yol verir. Bu, sırf artıq jurnalistika fəaliyyətindən heç bir əlaqəsi olmayan, sırf cinayətkar bir fəaliyyətdir ki, hansı ki, tək yalnız jurnalistikada deyil, digər fəaliyyət növlərində də biz bunu görürük, müşahidə edirik və bu kimi faktları aşkarlayıb şəxsləri məsuliyyətə cəlb edirik. Məsələn, vətəndaş hansı sahədə olmasına asılı olmayaraq cinayət varsa mütləq məsuliyyətə cəlb olunmalıdır. Buna bir sözüm yoxdur. Amma məsələ burasındadır ki, mən Kamran Əliyevin də qəbulunda olmuşam və Kamran Əliyevin yaxın dostu olan Lənkəran rayonunun prokurorunun elədiyi cinayətlər. Bunun altını ona görə cəzalət deyirəm ki, normal cinayəti olmayan bir adama cinayətkar deyib, adam özünü məsuliyyətə cəlb edə bilər. Mən Tariyə Ələkbərovun cinayətlərini sübut edən sənəd və səs yazılarını baş prokurora təqdim eləmişəm. Baş prokuror niyə təqdim eləmir? Cənab baş prokuror, ən yaxın dostu cinayətkar olan şəxsin başqa cinayətkarlar barədə danışmağa məncə sözü olmamalıdır. Sizin yaxın dostunuz, sizin işçiniz Tariyə Ələkbərov cinayətkardır, banditdi, quldurdu və o adam o kreslo için deyil. Və siz bölgələrdə vətəndaşları tez-tez qəbul edirsiniz. Mən hesab edirəm ki, vətəndaşları qəbul etmək deyil, bu ölkə turudur. Və qeyd edeyim ki, bu qəbulların ölkə vətəndaşlarına heç bir xeyri yoxdur. Bu prezidenti aldatmağa hesablanmış bir tədbirlərdir, bir görüşlərdir. Mən hesab edirəm ki, sizin bu günlər atdığınız yumşaq formada atdıqlarınız addımlar hamısı sərt formada ölkəyə, dövlət və dövlətçiliyə deyil. Ağdamla, Şəmkirdə, Tovuzda bu günləri Mingəçevirdə qəbul elədiyiniz vətəndaşlarının birinin belə problemi həll olunmuyor. Ağdamdan zəng eləyənlər var, Şəmkirdən zəng eləyənlər var və ölkənin ən tanınmış iki çağırış parlamentinə təmsil olan bir şəxs, ölkənin ən tanınmış iş adamı, sahibkar Nazim Bəydəmirli belə sizin qəbulunuzdan məmnun qayıtmadı və siz bundan sonra vətəndaşa xidmət edirik deyə necə deyə bilirsiniz? Adamın milyonlarla dolların başqa bir yerdə belə deyək, şərik olduğu şirkətin sahibləri, səhmdarlar adamın milyonlarla dollarını uğurluyorlar və buna da siz də görüb də göz yumursunuz. Və bir daha üzərinə gəlirəm. Tariyə Ələkbərov sizin yaxın dostunuzdur. Tariyə Ələkbərov cinayətkardır. Tariyə Ələkbərov banditdir və o sizin dostluğunuza arxalanaraq bütün sərhədləri keçir. Bütün sərhədləri keçir. Adamdan həya deyilən bir şey yoxdur. Adamın həyası olsa, polisə təzyiq eləməz ki, sən bu cinayəti bu cür araşdırma. Polisə təzyiq elədiyi səs yazını qoyuram. Bu səsi mən sizə təqdim eləmişdim. Ola bilsin ki, orada siz qulaq asmamışsınız. Köməkçilərini sizi aldadım. Amma mən əminəm ki, siz mənim bütün videolarıma baxırsınız. Çünki o vaxtda görüşdə mənə dediniz ki, tez-tez deyirsən Tariyənin dostu Kamran Əliyevdir.
Mən tariyenin dostu deyirəm deyə etirazını bildiriniz. Mən indi sizin dostunuzun elədiyi cinayətin birini buradan qoyuram. Yəqin ki, inşallah qulağa aşağı çıxarsınız. Əgər tədbir görməsəniz, mən tariyenlə sizin adınızı daimi bir yerə çəkəcəm. Buna görə mən həbsdə eləyə bilərsiniz. Bu günləri Real TV müsahibənizdə səhər altı mənim adım çəkilmədən mən də vurulmuşam. Mən heç kimdən pul tələb eləməmişəm. Mən demişəm Tariyel Ələkbərov oğurladığı pulları verməlidir. Bəli, Tariyel Ələkbərov oğurdu, quldurdu, oğurlarla iş sövdələşdirməsinə girib və polis əməkdaşına təzyiq edib ki, sən işi belə aparma bücür apar. Belə bir adamı orada saxlamaq mənə deyil, ölkə rəhbərinə xəyanətdir. Ölkə rəhbəri ora sizi qoya təqdim eləyəndə, sizə verdiyi tövsiyələrə dəqiq qulaq assanız sizə nə dediyi yaxşı ola bilər. Ola bilsin ki, siz həmin vaxtı təzə, belə deyək də, vəzifənin hava-havasında olmuşsunuz, yaxşı işitməmsiniz. Mən sizi dəvət edirəm, ona bir də qulaq assınız. Yenə deyirəm, yumşaq formada vətəndaşla dialoqa girmək problemin həll olunması demək deyil. Mənim sizə qarşı heç bir düşmənçiliyim yoxdur. Mənim tariyeldən başqa prokuror sisteminə bir dənə də olsun düşmənim yoxdur. Amma Tariyel Ələkbərov öz təzyiqləri ilə mənim atamın ölümünə səbəb olmuş bir namərddir. Atamın ölümünə bahis olmuş bir quldurdur, banditdir və Tariyel də cəzalandığı günə qədər mən danışacağım. Ola bilsin ki, məni həbs edəcəksiniz, amma reallığı dəyişə bilməyəcəksiniz. Ola bilsin ki, məni də öldürəcəksiniz, amma bununla həqiqətin üstünə pərdə çəkə bilməyəcəksiniz. Sizə əmin edirəm ki, mən həbs olunandan sonra da bu məsələyə daha güclü işıq düşəcək. Mən həbs olunan bu günləri ölkə rəhbərinin bu proseslərinə xəbəri yoxdursa, yəqin ki, mən həbs olunandan sonra qovqa daha çox çıxanlar bunlardan xəbər olacaq. Mən birbaşa buradan ölkə rəhbərinə müraciət edirəm. Cənab prezident, and olsun Allahın birliyinə, bu günləri ölkə prokurorluğu rayonda tur şəklində təyin etdiyi görüşlərlə sizi aldadır, sizə yalan danışır. Bu günləri rayonlarda qəbul etdiyi görüşlərdə yüzlərlə insanın birinin problemi həll olunmur. Birinin problemi. Qısa bir şey deyəcəm. Lənkəran rayonuna mənlə qəbulat düşən biri mənə yazır, sənədi göndərir. Adamın adına 4 ilə yaxın qol çəkib pul alıblar. Adam sonda bilib məhkəməyə müraciət eləyib. Sosial yardım almaq istəyənə deyə bilərsən burada işləyirsən. Adam hüquq mühafizə orqanlarına müraciət edib, ekspert deyir bu imza sənin deyil, ekspertin rəyi Tariyel Ələkbərov mənimsəyir vermir. Niyə vermir? Çünki oradan həmin Asfaltoğlu müdirindən Tariyel Ələkbərov pul alıb, o pulu da ona qüsturmaq lazımdır, çox özür istəyirəm. Cənab prezident, qeyd edeyim ki, baş prokuror Kamran Əliyev dostuna görə and olsun Allaha sizi aldadır. Bu günləri ölkədə elə vəziyyət yaranıb ki, prokurorla kəllə-kəlliyə gəlmək prezidenti tənqid eləməkdən daha ağır bir ağır bir məsuliyyətli bir şeydir. Tam səmimi deyirəm. Ona görə də dəfələrlə qeyd eləmişəm. Həyatıma təhlükə var. Ona görə də ölkə rəhbərliyindən çox xahiş edirəm ki, mənim təhlükəsizliyim təmin olunsun. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.